Bakı Hərbi Məhkəməsində Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizəsinin vəzifəli şəxsi polkovnik Əzizov Samiq Yusif oğlunun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Prosesdə hökm oxunub. Hökmə əsasən Samiq Əzizova şərti cəza verilib və məhkəmə zalından azadlığa buraxılıb. Qeyd edək ki, DSX polkovniki Əzizov digərləri ilə qabaqcadan əlbir olan bir qrup şəxs halında vəzifə səlahiyyətlərindən istifadə edərək Xəzər dənizində balıq ovunun aparılmasına və dənizə balıq ovu ilə bağlı sərbəst çıxışlarına şərait yaratmaqda ittiham olunurdu. Ona qarşı cinayət məcəlləsinin 311-ci rüşvət alma və 308-ci vəzifə səlahiyyətləri aşma maddəsi ilə ittiham irəli sürülmüşdü. Qeyd edək ki, Samiq Əzizov DTX tərəfindən həbs olunmuşdu.